realdasız, yanvar ayından itibarən başlanan vaksinasiya prosesi ölkədə sürətlə davam edir. Elə bu gün də din xadimləri peyvənd olunurlar. Qeyd edim ki, din xadimləri, imamlar, axundlar və Qafqaz Müsəlmanları İdarəsinin bütün əməkdaşları vaksinasiya prosesində çox fəal şəkildə iştirak edirlər. Elə hazırda mənim də yanımda təbibin əməkdaşı Elnarə Baxış var. Xoş gördük Elnarə bir daha. Elnarə, ölkədə aparılan vaksinasiya prosesi hansı yerdədir və bundan sonra necə davam ediləcək? Bildiyiniz kimi yanvar ayının 18-dən vaksinasiya prosesinə start verilib ölkəmizdə. İlk olaraq CoronaVac peyvəndinin istifadəsinə başlanıldı, amma artıq ölkəmizdə 3 peyvənd istifadəyə verilib. Belə CoronaVac, Vaxzevria və Sputnik peyvəndindən hazırda istifadə olunmaqdadır. Vətəndaşlar randevu sistemindən istifadə edərək peyvəndənə bilərlər. Qeyd edim ki, vaksinasiya prosesi vaksinasiya strategiyasına uyğun olaraq tam sürətlə uğurlu şəkildə davam etdirilir. Həmçinin bildiyiniz kimi artıq aprel ayının 2-sindən də səyyar briqadalar təşkil olunub təbib vasitəsilə və səyyar briqadaların vasitəsilə də özəl sektor, dövlət sektoru eləcə də müxtəlif qurumların əməkdaşları iş yerlərindən ayrılmadan səyyar briqadaların köməkliyi ilə peyvəndlənə bilirlər. Qeyd edeyim ki, bugünə kimi 100-dən artıq dövlət, özəl sektorun əməkdaşları, eyni zamanda təhsil ocaqlarının əməkdaşları, həmçinin müxtəlif qurumların əməkdaşları səyyar şəkildə vaksinasiya prosesində iştirak ediblər. İndiyədək son statistikanı nəzərinizə çatdırmaq istəyirəm ki, müxtəlif dövlət, özəl sektordan olan əməkdaşlar, sektorun əməkdaşları birinci dozanı, 25 min nəfər birinci dozanı, 5 min nəfər isə ikinci dozanı qəbul edib. Hazırda da sizin qeyd elədiyiniz kimi Qafqaz Müsəlmanları İdarəsində peyvəndləmə prosesi səyyar briqadalar vasitəsilə həyata keçirilir. Qafqaz Müsəlmanları İdarəsinin eləcə də Bakı və Bakı ətrafı məscidlərinin axundları, din xadimləri, texniki işçiləri fəal şəkildə könüllü olaraq peyvənd prosesində iştirak edirlər. Qeyd edeyim ki, səyyar briqadaların təşkili bundan sonra da dövlət və özəl qurumların müraciətlərinə əsasən davam etdirəcək fəaliyyətini və üstəlik özəlliklə də onu qeyd edeyim ki, səyyar briqadaların təşkilindən məqsəd peyvəndləmə prosesinin daha da sürətləndirilməsinə töhfə vermək, eləcə də bu şəkildə normal həyatımıza geri dönməkdən ibarətdir. Təşəkkür edirəm Elnarə ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim təbibin əməkdaşı Elnarə Baxışı idi. O bizə din xadimlərinin vaksinasiya prosesi və ümumilikdə ölkədə aparılan peyvəndləmə prosesi barədə daha ətraflı məlumat verdi. Bir daha xatırladım ki, din xadimlərinin artıq böyük bir əksəriyyəti birinci doza vaksini qəbul edib və hazırda da proses davamlı sürətdə aparılır. Mənim çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.